3 il öncənin 27 sentyabr günü. Hansı ki, Azərbaycan xalqının bir yumruq kimi birləşərək 30 illik işğal altında qalmış torpaqlarının azadlığı uğrunda mübarizəyə qalxması. Bu mübarizədə heç kəs əlindən gələni əsirgəmədi. Eləcə də jurnalistlər. Rəşadətli ordumuz ön cəbhədə düşmənlə üz-üzə savaşarkən, bizlər də informasiya sahəsində savaşırdıq. Hətta bəzi həmkarlarımız qələmini, mikrofonunu yerə qoyaraq silaha sarıldı. Vətən müharibəsinin iştirakçısına çevrildi. Deyə bilərik ki, bu müharibə Azərbaycan jurnalistikası üçün də bir sınaq oldu. Hamı bir nəfər kimi cəbhədən gələcək xəbərləri gözləyirdi. Davam edən döyüşlərdən düzgün və operativ informasiyanın ötürülməsi olduqca vacib idi. Düşünürəm ki, Azərbaycan xalqı bu işin öhdəsindən də layiqincə gəldi. Axı, hər hansı bir hadisəni düzgün şəkildə işıqlandırıb insanlara çatdırmaq jurnalistin vəzifə borcudur. Məhz müasir dövrü jurnalistikası təsəvvür etmək çətindir. Jurnalistlər ictimai həyatın bütün sferalarını əhatə edən informasiyaya, geniş kütləyə təsir etmək, onları marifləndirmək gücünə malikdir. Bu videonu çəkməkdə məqsədim gələcəkdəki ixtisasımı sizlərə tanıtmaq idi. Diqqətiniz üçün minnətdaram.